Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində Heydər Parka yaxın belə bir orijinal 3 otaqlı mənzil çəkib təqdim etməyə gəlmişəm. Mənzilimiz normal təmirlidir. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Skvaznoyudur. Hər iki tərəfə eyvanı var. Hal-hazırda çəkdiyim otaq mənzilimizin qonaq otağıdır. Belə bir işıqlı qonaq otağı var. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Kupçalı mənzildir. Bura mənzilimizin ikinci otağıdır. Deməli bu gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada solda evimizin üçüncü otağı yerləşir. Bu otaqdan da eyvana çıxışı var. Belə bir geniş eyvanı var mənzilimizin. Kupçalıdır. Normal təmir olunub. Burada yerləşir mənzilimizin sanuzeli. Burada yerləşir mənzilimizin mətbəxi. Belə bir mətbəxi var. 3 otaqdan ibarətdir. Mənzilimizin starter qiyməti 87 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.